İnsanları üzrən yaşamaqdır, yaşamamaqdır. Həyatda iki seçim var, savaşmaqdır, uduzmaqdır. Mənim savaşım ailəm üçün, anam üçün bax oldu. Sənin savaşın hər zaman da sevgi üçün, qızlar üçün oldu. Ona görə mənim sənin fərqin çoxdur. Bu məhəllələri kimin olduğunu öyrətdi. Hər zaman da məhəllələr də çox sərt də oldu. Məhəllələr kim oğlanlığı göstərdi. Atasız böyüsəm də kişiliyi sizə göstərdim. Hər zaman qızlar yox, ailəm üçün düşkün oldum. Sən hər zaman küçəki qıza düşkün oldun. Mən heç vaxt sənin kimi yapışaq biri olmadım. Heç bir zaman it pişik səsi çıxardan biri olmadım. Sorry bro, heç vaxt sənin kimi yanıma qəpikləri yığmadım. Heç vaxt dağları və daşlara güvənim olmadı. Güvəndiyim tək kitablar olmuşdu. Hər zaman yazdığım da sözlər də kitab kimi oldu. Bəlkə ürəmi verməyəydim mələklərə, əllərindən tutmalıydım göyləri, mən qalxmalıydım. Öyrənmişdim yıxılmağı məhlədə, hər yıxıldım qalxmağı mən öyrənmişdim məhlədə. Məhlələr tozlu palçıqlı, kimin yaxşı, kimin pis olduğunu göstərir. Əsl dost, əsl qardaş nə olduğunu göstərir. Məhlədə sevgi nə olduğunu insana öyrədir. Əslində kim olduğunu məhlələr öyrədir. Həyat bir dənizdir, batdım mən o çayda. Ölməmişəm, hələ də qalmışam ayaqda. Məhəllələr kim olduğunu öyrədir. Məhəllələr dost sevgi nə olduğunu göstərir. Yıxılanda heç vaxt qucaqlamadım torpağı. Göy quşağı görəndə sevinirdim uşaq kimi. Ürəyim olub şüşə kimi, kimin kim olduğunu göstərmişəm düzgü kimi. Olmamışım gözəl mən dəniz kimi, olmuşdum qaranlıqda parlayan bir ulduz kimi. Sən olmuşdun küçədəki yaltaq itlər kimi, mən olmuşdum dağlarda uçan qartal kimi. Sən olmuşdun insanların cibində olan bir qəpik kimi, mən heç vaxt olmamışdım gözüm düşən bir kipirik kimi. Qızlar sənə blok atanda qızlar kimi ağlayırdım. Mən səni kənarda görəndə gülməkdən ağlayırdım. Sən qızlar kimi trip edib naz edəndə mən gecələr çalışırdım. Məhəllələr tozlu palçıqlı, kimi pis, kimi yaxşı olduğunu göstərir. Məhəllələr kimi dost, kimin qardaş olduğunu göstərir.